Saxta əlilliyi ifşa olunan müharibə əlinin həkim ekspert qadını döyməsi ilə bağlı hüquq mühafizə orqanlarına müraciət edilib. Bu barədə Dövlət Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən məlumat verilib. Bildirilib ki, əyani müayinə zamanı müharibə ilə əlaqədar əlilliyinin saxta olduğu aşkar edilən Bərdəranın sakini Mustafayev Şəmail, müayinəni həyata keçirən komissiyanın üzvü həkim ekspert qadını döyməsi ilə bağlı hüquq mühafizə orqanlarına müraciət edilib. Əlillik təyinatı sisteminin şəffaflaşdırılması tədbirləri davam etdirilir. Əvvəlki dövrlərdə hərbi səbəblərlə əlaqədar saxta əlillik təyinatları aşkara çıxarılaraq ləğv edilir, saxta müharibə əlillik statusu adı altında müharibə əlillərinin haqqına girənlərin qeyri-qanuni sosial ödənişlər almasının qarşısı alınır. Bu məqsədlə aidiyyatı qurumların və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin də iştirakı ilə əyani müayinələr keçirilir. Son əyani müayinələrin birində Şəmail Mustafayev 2016-cı ildə Bərdə rayon Mərkəzi Xəstəxanasının onun barəsində rəsmiləşdirdiyi göndərişdəki diaqnoz təsdiqini tapmayıb. Ümumiyyətlə, onun sağlamlıq durumunda heç bir əlillik əlaməti olmadığı və 5 il əvvəl Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar onda aparılmış ikinci dərəcə əlillik təyinatının da saxta olduğu müəyyən edilib. Müayinə zamanı Şəmail Mustafayev gözlənilmədən Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin qadın həkimi ekspertinə hücum edərək ona yumruq zərbələri ilə döyməyə başlayıb və nalayiq ifadələr işlədib. Ötən dövrdə saxta müharibə əlli statusu adı altında haqqı çatmadan dövlətdən pensiya və təqaüd formasında hər ay 1300 manatdan yuxarı sosial ödəniş alan Şəmail Mustafayevin hərəkətinə hüquqi qiymət verilməsi üçün aidiyyatı müraciətlər olunub.